Müslüm Maqomayevanı Azərbaycan Dövlət Akademik Filarmoniyası təqdim edir. Azərbaycanda ilk dəfə 7 mart saat 19:00-da aktyor qirayetçi Hüseyin Ağa Aslanovun təqdimatında 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunmuş musiqili poeziya gecəsi çıxış edir. Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, dirijor Mustafa Mehmandarov. İştirak edirlər Respublika və Beynəlxalq müsabiqələr laureatları Nərgiz Hüseynzadə, Nəzrin Aslanlı, Cəmalə Abdinzadə, İsmail Zülfüqarov, Mədinə Şahgəldiyeva, Cəfər Həsənov və Orxan Soltanov. Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Çıxış üçün səhnəyə Azərbaycan Yazıçılar Birliyinin katibi, şair, yazıcı İliqar Fəhmi dəvət olunur. Axşamınız xeyir olsun, əziz dostlar, qonaqlar, sənət sevərlər, musiqi sevərlər, poeziya sevərlər. Bu gün doğrudan da çox əlamətlər bir gündür. Qarşıda xanımlarımızın gözəl bayramı gəlir. Bu münasibətlə burada yerləşən tüm xanımlarımızı, həm səhnədə, həm zalda yerləşən tüm xanımlarımızı təbrik edirəm. Xanımlar olmasaydı, böyük sənət də olmazdı, şair şeirlər də olmazdı, gözəl musiqilər də olmazdı. Bu baxımdan, yəni, belə demək olarsa, dünyada yaranan sənət əsərlərinin böyük hissəsi məhz xanımlara həsr oldu bu gözəl əsrdə. Və bugün də çox unikal bir tədbirlə qarşınızda çıxış edir Filarmoniyanın heyəti, Üzeyir Hacıbəyli adına Dövlət Simfonik Orkestri və gənc qiraətçilər Hüseyin Ağa Aslanovun rəhbərliyi ilə. Bu, Azərbaycanda ümumiyyətlə bu cür layihə ilk dəfə həyata keçirilir Filarmoniyada və düşünürəm ki, doğrudan da poeziyanın musiqi ilə, klasik musiqi ilə vəhdəti çox gözəldir. Çünki musiqinin içində özünün poeziyası olmasa çox zəifdir, poeziyanın içində özünün musiqisi olmasa çox zəifdir. Poeziya və musiqi həmişə insan ruhunun iki qanadı olur. Və əvəz deyil ki, bizim 44 günlük müzəffər savaşımızdan, Qarabağ savaşımızdan sonra Azərbaycan Prezidenti İlham Əliyev Şuşada keçiriləsi olan daha doğrusu ilk tədbirlər barədə sərəncam imzalayarkən ilk olaraq Xarı Bülbül Musiqi Festivalı və Vaqif Poeziya Günləri, Poeziya Festivalı haqqında sərəncam imzaladı ki, bu əslində çox simvolik bizim mədəniyyətimizin yəni, əsas sütunlarından olan iki o sənət, musiqi və sözün vəhdəti. Təbii ki, bütün sənətlər gözəldir, bütün sənət janrlarının hər birinin öz yeri var. Amma yaradılışdan bu ikisinin səslə, sözün vəhdəti sonradan o biri sənət sahələrinin inkişafına gətirib çıxardır. Və mən çox danışmaq istəmirəm, çünki qarşıda doğrudan da maraqlı, zəngin və əsas da əlvan bir proqram hazırlanıb. Həm gənc qiraətçilərimizin, həm orkestrimizin, həm gənc solo ifaçılarımızın ifasında gözəl sənət nümunələri təqdim olunacaq. Seçilən şeirlərdə, musiqilərdə hamısı yüksək səviyyəli gözəl sənət nümunələridir. Və düşünürəm ki, bugün doğrudan da sözün həqiqi mənasında mənəvi qida alacaq. Çünki əfsuslar olsun ki, son vaxtlar mənəvi qida deyilə bizə hər cür o fast food deyil, yedizdirirlər. Amma bunlar ötən bir şeydir. Həqiqi mənəvi qida illərdən insanın ruhuna təkamülə təsiri uzun müddət davam edən və belə deyim, yaddan çıxmayan, unudulmayan sənət nümunələridir. Və bugün biz burada məhz bu cür sənət nümunələri işləyəcəyik. Bir daha təşəkkür edirəm, yardımcınıza görə bütün yaradıcı heyətə təşəkkür edirəm. Əziyyət çəkiblər, uzun müddət hazırlaşıblar və mən düşünürəm ki, doğrudan da səhnə ilə zal arasında bugün çox musiqili və poetik bir hava hökm sürəcək. Hər iki tərəf sözün həqiqi mənasında böyük mənəvi qida alacaq. Bir daha təşəkkür edirəm. Səkkiz mart Beynəlxalq Qadınlar Günü nəşr olunmuş musiqili poeziya gecəmizə başlayırıq. Çıxış edir Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri. Dirijor Mustafa Mehmandarov. Edvard Elgar. Sahib Qiyabal.
Məlikov. İki qəlbin dastanı baletindən Kamdenin arzuları. Ramiz Rövşən, son görüş. İfa edir Respublika və Beynəlxalq müsabiqələr laureatı Nəsrin Aslanlı.
Ennio Morricone, Sinema Paradiso kino filmindən mövzu. Əli Abbas Qasımov, sevgili Küləyə. Üst tutup denize mendoba. Derdimi söyle.
Thank you.
yer üzündə yoxdur həqiqət. O heç göyün üzündə yoxdur. Bu mənim ilk musiqi təlimi tək çoxdan bəllidir. Ürəyimdə sənət eşqi gəldim dünyaya. Uşaqkən bizim köhnə qədim kilsənin səhnəsində qulaq asıb arqan səsinə, mən özümdən ixtiyarsız bəcdə gələrək axıtmışam şirin-şirin gözyaşlarımı. Rədd etmişəm ilk uşaqlıq oyunlarını, bayramlarda deyib gülmək yad olub mənə. Musiqidən kənar bütün elimlərdə xor baxmışam. Yalnız sənətə, musiqiyə tapılmışam. İlk addımlarım, ilk səfərim çətin olub, əzablı olub. Aşıb keçdim üstündən hər məhumiyyətin. Sənət bir dağ zirvəsidir. Öz musiqimlə çalışdım ki, dağ ətəyi olsun sənətim. Bir peşəkar oldum. Çalan barmaqlarımı gecə gündüz mən çevikliyi cəhdi öyrətdim. Barmaqlarım tabi oldu qulaqlarıma, hər ahəngi sehirlədim, səsi ram etdim. Musiqinə oxusunladım, verdim yuxuya onu cansız bədən kimi ehmalca yardım. Öz peşəmə bələd oldum beş barmağım tək. Bu sənətdə sevinç gəzdim, nəşə axtardım. Ülvi, şirin arzularla çırpın ürək. Mən yaratdım, bəstələdim. Lakin xəlbətdə şöhrət, atsan həvəsinə düşmədim hələ. Soyuq, səssiz bir hücrədə oturub yalqız, 2-3 gün unudaraq yeyib yatmağı, qüdrətini, göz yaşını dadıb ilhamın, sonra bir-bir oda atıb yazdıqlarımı seyr etmişəm yad baxışla, soyuq nəzərlə. Necə yanıb külə dönü yox olur birdən, mənim doğma duyğularım, təranələrim. Nə zaman ki, Qulyuk, həmin o böyük sənətkar, bizə gizli sirrlərini açdı sənətin. Həmin bu mən deyiləmi sevdiyim nə var, musiqidə inandığım, bildiyim nə var, hamısını atıb getdim onun dalıca. Getdim. Necə qəlib yerdə azan yolçuya bir bələkçi nişan verər doğru düz yolu. Mən daima əzab dolu, gərginliyin o zəhmətimlə bu sehirli sonu görünməz musiqidə bir gün atsam rütbə qazandım. Bəxtim güldü. Mən öz sənət rübabım neçə insan ürəyini saldı heyrətə. Mən ruhlandım, fərəhləndim yaratdığımdan. Həm şöhrətə sahib oldum, həm səadətə. Dostlarım da şadırdı sevindim qəlbə. Xeyir dua dilədim öz həmkarlarıma. Onların xoş sədaları köksümə doldu, süzüldü öz qanım kimi damarlarıma. Yox, heç vaxt bilməmişəm axıllıq nədir. Heç vaxt. Puccini öz musiqisinə 100-100 vəhşi Parisini ram edəndir də. Dahi Qulyuk yaratdığı incə, sünkar çalqıları mənim işlə keçirəndir də. Kim deyər ki, xanın loğu olsa yeri? Kim deyər ki, o dar qəlbi yarı xəbisdir? O tapdan ayaq altı can verə-verə toz torpağı gəmirən bir ilandan pisdir? Heç kəs. Ancaq mən deyirəm. İndi mən özüm, mən axılam. İbdəkarım. Əzab içində çırpınıram, onu tanrım, hanı əlavət? Bəhş etdiyin o müqəddəs ali mükafat, o dahi verilmiş onurlu istedad, o alovlu sənət eşq o fədakardır, gör bir kimə qismət olub ey ulubardır. Bir kefcilə, səbsəliyə. Ax, Mozart, Mozart. Thank you.
Gecənin bir vaxtı üzümdə bir nəfəs duyardım. Sən idi, əyilib nəfəsimi yoxlayan. Qızdırması yoxdur ki. Nə bilirdim ki, mən beşikdə yatanda, yuxuda qovlayanda qanadları əlvan kəpənəkləri gecə yarısən, dağda dağda sümbül sarlar deyə mənə qurban verir qoca qarabı. Tez-tez könlümə aydan düşür, könlümə nağılın düşür, elə düşür ki, göynəkdə özə bilmirəm. İstəyirəm, qaça-qaça qaydan uşaqlar görür. Bir qatam yollara şöhrəti, adı, imtiyazı, nəyim var? Kitab, dövlət, yazı. Ülkədən tək adam palkarı soyulub, dalgaların boynuna atılan kim atılan, çılın çılpaq uzaq günlərin axırına. Gölmüşlər, özünü günəşə verən kimi, o günləri xoşluğuna verən kəndi. Yaşım 60-a yaxın. Qəlbimdə, beynimdə illərin mülkü, oturmuşum dağında. Xəyalın illəri uzaq-uzaqlığından qayıdır, yorğunam. Mənim düşmən qoşunu kimi aralıq alıb dilsiz divarları qalın. Səsim çatmış, ünüm yetmir deyən ana, ana. Su altında kim çox qalar deyə yoxlayırdım qəlbimi. Ağır-ağır əllini, yeyin-yeyin yüzü sayınca. İndi nazi yıldır vas kimi qorxa-qorxa gəzdirdim. Sakit ola bilmirəm. O sakit olunca səsin çalmış. Ünüm yetmir deyən bana. Sonra çöreği götürdü kaçtı.
aclıq illərindən qalıb yadımda yadigar. Bax, ömrün nə qədər ciyək öləkli, səksəkə öləkli günləri var. Bəlkə südə qırıq doğrayan otal papaqlı çoban, o da mənim fantaziyamın qalıb. Səsim çatmış, ölüm yetmir deyəm ana. Cavanşir Quliyev, Cavid Ömrün kinofilmindən parça. Hüseyin Cavid, mənim tanrım, niyə getdin, niyə döndün, niyə baxdın? Mikail Müşfiq, Köçmərəm. Əhməd Cavad, anam. Hangi bezme etsem güzel.
özəlliyidir, sevgi.
insan değilim. İndi bunu anlamışam ben. Eşk adlı buluttan süzülen bir yarışam. Şıltal yarışam. Yardırsa da çirkabe meni gari bulutlar, kalbimdeki şeffaflığımı saklamışım. Çünkü yaşam her gün
Musavazadə, Mart, İlqar Qəhmi, sən mənim ömrümdə sən bir külək, mən səni ağladım bu üçün gəlmişəm. Ağarmaqdır ən çətin. Ən çətini
Geceleri öpüşlere gel gider ile kızları seherlere sınavlar yaratmış. Uzatmışım özüm için o hoş behti yanlarına. Ama o bak bilmemişim. Bir kadının ürgüleyen kederini oyatmak da en çetin. En çetini bir kadının ürgüleyen kederini oyatmak. Boğazından beri nece rersin dudağınız. Tokunmuşu, yolukmuşu, ter kokulu beden adlı bir meleze. Ama o bak bilmemişim. Bir kadının gözlerinden ruhuna can dokunmak da en çetin. En çetini bir kadının gözlerinden ruhuna can dokunmak. Sert olmaya çalışmışım. Alışmışım ağır ağır yanında yatıyorum. Ama o vakit bilmemişim. Bir kadının dizlerinde uşak kimi ağlamak da en çetin. En çetini bir kadının dizlerinde ağlamak da uşak kimi. Ama o vakit bilmemişim. Hiç indi de bilmiyor ki. Vasif Alıgözal, Gerakli, Elya Vahid, Gece. İfa edir, Respublika ve Beynəlxalq Müsabiqələr Laureatı İsmail Zülfiqarov. Thank you.
kavram var, qoysun səni avarə. Eşq aləmi uşaqə, bir vadi möhnətdir. Fərhadı salıb darə, Mənsuru çəkib darə. Dünya o qədər deyli məcnun yetiribdir ki, saysan nə qədər gözlə, var sabit səyyarə. Hər laləm keşkində öz bağrını qan etmə, hər dərd çəkir bülbül, gül qismət olur xarə. Bir mehri gözəllərdən aləmdə vəfa umma, neyrin salacaq bunlar axır yenə əxiyarə. Vahid, biz ölüm gittik mehri ilə məhəbbətlə, dünya dönəcək bir gün, bir səhni gülzarə, bir səhni gülzarə.
Axundova, vətəni doğru, sənət ruhu, Azərbaycan. İfa edilər Respublika və Beynəlxalq müsabiqələr laureatları. İsmail Zülfüqarov, Mədinə Şahqəliyeva, Orxan Soltanov, Cəfər Həsənov. Çox keçmişəm budaqlardan, duruna gözlü qulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. Lənkəranın gülü rəng-rəng, yurdumuzun qızları tək, dəmlə çayı tök ver görək, anamın dilbər gəlini, yadlara açma. Min qazaqda köhlən ata, yalmanına yata-yata, Afqan tərə bata-bata, göy yaylarlar gönlə qalq, Kəpəz qardan göy gülə bax. Könlüm keçir Qarabağdan, gəh budaqdan, gəh budaqdan, Axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şişə səsi. Thank you.
fikrini yekunlaşdırmaq üçün son çıxışımı etmək istəyirəm. Çox sağ olun ki, gəlmisiniz. Bizimlə bərabər olduz bu gecədə. Bu bir bayram idi, poeziya günü idi, poeziya gecəsi idi. Və mən xüsusi bir təşəkkür etmək istəyirəm. Bu proyektin, bu layihənin, bu konsertin əksəyə gəlməsində bərabər çalışdığımız Üzeyir Hacıbəyradın Azərbaycan Dövlət Simfonik Orkestrinin bədii rəhbəri və baş dirijoru Fuad İbrahimova. Dövlət Simfonik Orkestrinin dirijoru Mustafa Mehmandarov. Çox təşəkkür edirəm. Mənimlə bərabər olan dostlarım, hər birinizə xüsusi təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. İnşallah növbəti konsertdə görüşmək ümidi ilə.